Salam gənclər, necəsiz? Mən də çox yaxşıyam və bugünkü mövzunuz haqqında bir az danışmaq istəyirəm. Özünü fərqli hesab edən, fərqlənməyi bacaran və fərqliliyi sevən gənclər. Hər vaxtınız xeyir olsun, mak artıq başladı. Və bugünkü mövzumuz elə fərqlilikdir. Qonaqlarımız da çox-çox fərqli insanlardır və aktiv gənclərdir. Gəlin hələ onlardan birini tanıyaq, çünki o çox fərqlidir. Buyur, xoş gəlmişsən. Qəhrəman, xoş gəlmişsən. Çox sağ ol. Necəsən? Əlayım, çox sağ olun. Artıq mənim üçün üçüncü dəfədir ki, Mark Verişinə qonaq gəlirəm. Mənim üçün artıq ənənə bir halını alır ki, mən hər yay Bakıya gəlində mütləq sizin Verişə gəlirəm. Təşəkkür edirəm ki, dəvət eləmişsiniz. Biz də səni görməyə çox şadıq buna görə. Sən özün haqqında bizə danış. Biz səni daha yaxşı, mən səni daha yaxşı tanıyım. Ola bilsin, artıq səni tanıyan çoxdur. Buyur. Adım Qəhrəman Rzayev, 21 yaşım var. 4 il əvvəl 17 yaşım olanda orta təhsilimi Bakıda başa vurub, ali təhsil almaq üçün ABŞ-a yollandım. Və 4 il ərzində dünyanın 100 ən güclü universiteti arasında gedən Texas A&M universitetində təhsil aldım və ötən ay, avqust ayında fərqlənmə ilə bitirdim, bakalavr diplomu aldım. Və hal-hazırda bu yaxınlarda artıq peşəkar kariyerimə başlayacağım, neft sahəsi üzrə. Bakıya sən də təhsil üçün gəldim. Bakıdan gedirsən. Bəli, amma gələcəkdə ümid edirəm ki, bir gün gələcəm artıq işləmək üçün. Ümumiyyətlə, sən başqa ölkədə olduqca çox yaşamısan, oxumusan və işləmişsən. Darıxmısan mı öz yaxınları üçün, Azərbaycan üçün darıxmısan, yoxsa yox? Çox olur, hə. Ora gedəndə yəni, birinci 2-3 ay insan yəni, hələ normaldır, amma artıq 2-3 aydan sonra adam başlayır darıxmağa. Mən Bakını, yəni həm Bakını, həm şəhər Azərbaycanın başqa şəhərlərini, rayonlarında çox sevirəm. Yəni imkan olanda gəlirəm elə 2 dəfə, 3 dəfə. Amma hər il getdikcə imkan azalır. Amma belə çox darıxıram. İndi orada bəzi böyük şəhərlər var ki, orada Azərbaycan community-ləri var. Yəni Azərbaycan cəmiyyətləri, onlar Novruz bayramı və s. qeyd edirlər. İndi mən inşallah daha böyük şəhərdə yaşayacağam. Ora gedib biraz o ürəyindəki hisslərini yenə də. Bəli, çünki orada bayram olanda yəni bizimkilər yığılırlar, amma belə əlbəttə çox darıxıradı, amma həm hər şəhərdən bir-iki nəfər Azərbaycanlı tapmaq olur ki, onlardan dostluq edirsən. Yəni biz hər yerdə varıq. Bəli. Sən Texasda oxumusan, hansı universitetdə oxumusan? Bəli, universitetim Texas A&M Universiteti. Bu universitet dünyada dediyim kimi ilk yüzlükdə gedir. Eyni zamanda neft sahəsi üzrə ən güclü prestijli universitetlərdən biri sayılır. Amerikanın hazırki energetika naziri Rick Perry, Səudiyyə Ərəbistanın energetika naziri Abdülər Xəlif, dünyanın ikinci ən böyük neft servis şirkəti olan Halliburton prezidenti Jeff Miller hamısı bu universitetin məzunlarıdır. Yəni, bütün böyük şirkətlərin top menedjerləri, liderləri məhz bu universiteti bitirib, bəlkə də dünyada, mən deyərdim, ikinci ya üçüncü yerdə gedir neft sahəsi üçün, məhz iş qazanmaq üçün universiteti bitirdikdən sonra. Ona görə də bu sahəni seçdim. Ona görə sən seçdin bu sahəni. Bakıda böyümüşəm, yəni Azərbaycanda biz görmüşük ki, ölkəmiz nə qədər neft sahəsinə görə inkişaf edib. Əlbəttə ki, mənim üçün neft sahəsi həmişə inkişafla assosiasiya olub, həmişə düşünmüşəm ki, neft çarda varsa orada inkişaf var. Ona görə uşaqlıqdan arzum olub ki, bu sahədə çalışım. Həm də ki, imkan verir ki, gələcəkdə gəlib Bakıda da işləyim, çünki burada neft sahəsi digər sahədir. İxtisasım ingiliscə supply chain management deyilir. Azərbaycanda və bir çox ölkədə hələlik belə bir ixtisas və fakültə yoxdur. Bu hələ yeni formalaşmış akademik bir ixtisasdır. Azərbaycanda ən yaxın mənası yəqin ki, sənayenin idarəsi və ya istehsalatın idarəsi olar. Mən çalışacağım ki, çox adi bir misalla başa salın bu nədir. Deməli, Azərbaycan dilinin tərcüməsi təchizat zəncirinin idarəsidir. Sual yanır, təchizat zənciri nədir? İstehsalatla əlaqəli olduğuna görə bir misal verəcəm. Tutaq ki, bizim bir istehsalat zavodumuz var, tutaq ki, çay zavodu. Bu çay zavodu məhsul istehsal etmək üçün əvvəlcə xammal məhsulu təchiz eləməlidir. Buna deyirlər təchizat əməliyyatları, yəni procurement. Daha sonradan istehsalatı planlaşdırıb icra eləməlidir. Buna deyirlər production operations. Sıram hazır məhsul anbarlara yerləşdirir, bu deyilir warehouse, logistics. Sıram hazır məhsul paylanılır, çatdırılır mağazalara, bu deyilir distribution, logistics. Yəni, bütün bu əməliyyatlar birlikdə təchizat zəncirini yaradır. Yəni ki, istehsalçıdan alıcıya gələr, məhsulu gətirib çatdırmaq üçün gərəkli olan bütün funksiyalar və əməliyyatlar birlikdə təchizat zəncirini öyrədir. Və bizim fakültə bütün bu funksiyaları ən effektiv yolla idarə etməyi, yəni planlaşdırıb icra eləməyi öyrədir. Yəni ki, ən
az xərclə, ən az səhvlə, ən yüksək texnologiyalarla, ən sürətli, ən effektli yolla. Çox gözəl. Sən ancaq bu yolla davam etmək istəyərdin, yoxsa yox? Hansısa başqa ola bilsin, sənin maraqların var, hansısa başqa planların var gələcəkdə? Belə, 4 il ərzində mən bir çox tələbə cəmiyyətlərlə fəal üzv edim. Biri 58 Kappa cəmiyyəti idi ki, dünyanın ən böyük tələbə cəmiyyətidir, 3 milyon məzunu və üzvü var. Həmin cəmiyyətlə mən ötən dəfə qonağında da çox danışmışdım, müxtəlif diplomlar udmuşdum, müxtəlif tədbirlərdə iştirak etmişdim, müxtəlif tədbirləri qurmuşduq, planlaşdırmışdıq, təşkilatçılıqla öyrənmişdik. Bundan əlavə çox olub ki, mən public speaking eləmişəm, yəni böyük orada məsələn 100-200 nəfər üçün hansısa prezentasiya eləmişəm. Bütün bunlar mənə maraqlı gəlir, xüsusilə də public speaking, yəni çıxıb arasında danışmaq, kiməsə bəlkə TEDx. Yəni belə maraqlarım var və istəyərdim ki, hobbi kimi bunu, yəni əsas işimdən paralel edim. Mm-hmm. Amma hal-hazırda əsas prioritet mənim üçün odur ki, neft-qaz sahəsində öz ixtisasıma uyğun təchizat üzrə işə başlayacağam və bu sahədə yaxşı bir mütəxəssis olum və bu hobbilərimi də həftə sonlarında nə vaxt imkan olsa işləyim. Elə public speaker kimi sənə müraciət edim. Bizim gənclərə sən nə deyə bilərdin, hansı mesajı ötürə bilərdin? Əlbəttə, məndən çox sağ soruşlar ki, Amerika necə getmisən və hər şey mən detallı baş salıram. Amma mən deyərdim ki, istənilən bir məqsədsin qarşınızda varsa, fərq yoxdur bu nə işidir, hər bir məqsədin, hər bir uğurun arxasında 90% zəhmətdir. Hı-hı. Yəni ki, çox adi bir misal verəcəm, siz bir milyonçu tapa bilməzsiniz ki, desin ki, mən gecə yatmışam, səhər oyanıb milyonçu olmuşam. Yəni, bütün uğurlu insanlar zəhmət çəkib uğur qazanıblar. Ən yaxşı misal idmançılarımızdır. Bizim olimpiya çempionlarımız var, dünya çempionları var. Tutaq ki, onlar hansısa medal qazanırlar, çıxırlar fəxri kürsüyə. Biz onlara qıraqdan baxırıq, deyirik, bu nə bəxtəvərdir, medal qazanıb, pul qazanacaq. Amma biz düşünmürük ki, həmin medal qazanmaq üçün neçə məşq edib, nə qədər zədələri olub, idmançı olur ki, zədələrlə çıxır, ağrılarla çıxır. Yəni, biz bunu görmürük ki, pərdə arxasında bu insanlar nə edirlər həmin uğuru qazanmaq üçün. Ona görə də mən düşünürəm ki, əgər siz qarşınıza bir məqsəd qoysanız və həmin o bir plan qursanız və real bir məqsədin arxasınca gecə-gündüz işləsəz, ötən ildə dediyim kimi, arzularınızın arxasınca gedin. Və əlbəttə ki, çətinliklər həmişə var, istənilən bir yolda çətinliklər var. Elə bir dənə adi misal deyim, belə deyək, tutaq ki, biz burdan çıxdıq, istəyirik ki, gedək Milli Parka, bulvara. Yolla çıxanda qırmızı işıqforlar olacaq, biz dayanmalıyıq, səbirli olmalıyıq. Olur ki, düz gedirsən, yolda tıxac var, biz bir alternativ yol tapırıq. Amma sonda biz gedib bulvara çatacaq. Həyatda da elədir. Həyatda da sən bir qarşına məqsəd qoyursansa, qarşında işıqforlar da olacaq, qırmızı işıqlar da, maneələr də. Amma sən irəli gedirsənsə, heç vaxt hərəkəti dayanmırsansa, sonda əvvəl-axır sən məqsədə çatacaqsan. Və gənclərdə məsləhətim budur ki, qarşınıza real məqsədlər qoyun və gecə-gündüz məqsədlərinizi çatmaq üçün işləyin. Və bir dənə məsləhət verəcəm, artıq konkret bir məsləhət olacaq. Bəli, buyur. Mənim yəni son 4 ildə təcrübəmdən əsaslanaraq, çünki universiteti yeni bitirmişəm, bizim 17-21 yaşında gənclər var. Onlara səslənərdim ki, xüsusilə də yeni abituriyentlərə, çünki həmin yaş məncə ən yaxşı dövrdür. Sənin enerjin boldu, vaxtın boldu və imkanlar çoxdur ki, gedib hansısa tədbirdə könüllü olasan, hardasa konfransa gedəsən, xaricdə təhsil alasan, yeni dil öyrənəsən, kompüter proqramı öyrənəsən, dərnəkdə olasan hansısa dərsdən əlavə. Yəni, sizin peşəkar keyfiyyətlərinizi artıra biləcək istənilən bir işlə məşğul olun, fəal olun 4 il ərzində. Çünki həmin o period, həmin o dövrə çox tez gedir. Ona görə də əsas məsləhətim odur ki, universitetdə oxuduğunuz müddətdə aktiv olun və nə qədər qurum var, fəal iştirak edin. Çünki məsələn, mən özüm öz misalımda deyə bilərəm ki, Amerikada mən əgər bu qədər tələbə cəmiyyətində aktiv olmasaydımsa, heç vaxt orada iş tapa bilməzdim sonda. Eləcə də Bakıdan mən dostlarım var ki, Avropa oyunlarında məsələn könüllü olublar, hansısa liderlik bacarıqlarını, təşkilatçılıq bacarıqlarını, iş qabiliyyətini inkişaf etdiriblər və daha sonradan gələcəkdə bu onlara imkan verib ki, iş tapsınlar. Ona görə də əsas məsələtim budur. Yəni, işgüzar olun, fəal olun, vaxtınızı səmərəli keçirin. Çox sağ ol, çox gözəl sözlərdir. Qəhrəman, Bakıda axırıncı 2 günü qalıb. Və bu 2 gün ərzində sən nə eləmək istəyirsən və gələcəkdə hansı hədəflərin var? Yaxın 2 gündə, yəqin ki, son 2 gün adətən ailə ilə keçirmək istəyirsən və ən yaxın dostlarınla. Yaxın dostlarım çoxu, onlar da xaricdə oxuyanlardır, ona görə çoxları onlar artıq gedib, dərsləri başlayır. Adətən ailəmlə keçirəm və ən yaxın dostlarım, sonda bir də görüşürəm. Yaxın hədəflərə gəldikdə, bu dəqiqə konkret olaraq mən, yəqin ki, bu veriliş artıq efirə çıxan vaxtda Amerikada neft sahəsində böyük şirkətlərdən birində peşəkar kariyerama başlayacağam. Təchizat əməliyyatlarının idarəsi üzrə mütəxəssis.
ixtisasım üzrə işləyəcəm. Və yaxın illərə əsas məqsədim budur ki, yaxşı işləyim, yaxşı bir mütəxəssis olum, mümkün qədər yaxşı peşəkar olum və gələcəkdə xaricdə işləmək imkanları olsa onlardan maksimum istifadə edim və ümid edirəm ki, bir niyyətim var ki, sonda Azərbaycana da gəlib işləyə bilim. Və deyirlər ki, niyyətin hara, mənzilin ora. Odur ki, ümid edirəm ki, bu yol sonda mən gəlib Azərbaycana çıxaracaq. Hal-hazırda Amerikada doğrudan da çox yüksək təcrübə yığa bilərəm. Xüsusilə də təchizat texnologiyaları belə bir sahədir ki, Amerikada ən çox inkişaf edib. İstəyirəm həmin sahə üzrə yaxşı peşəkar olum. Gələcəkdə ümid edirəm ki, Azərbaycanda gəlib işləyə biləcəm. Biz də onu ümid edirik və gözləyirik ki, sən artıq Amerikadan qayıdandan sonra səni yenə bizim studiyamıza dəvət eləyir. Çox sağ olun. Mən də təşəkkür edirəm ki, dəvət eləmişsiniz. Bildiyim qədər yeni mövsüm üçün çəkiliş gedir. Ümid edirəm ki, ayağım düşərli olar və bu mövsüm sizin üçün də uğurlu olar. Çoxlu maraqlı qonaqlar və süjetlər arzu edirəm. Çox sağ ol, Qəhrəman. Heyif ki, bugün bizim üçün rəqs edə bilməyəcək. Amma Çinarə peşəkar rəqqasədir. Məsələ təkcə bu deyil, o həm də qida mühəndisidir. Bu iki sahənin əlaqəsi nədədirsə, özü danışacaq. Çinarə, xoş gəlmişsən. Xoş gəldin, Çinarə. Xoş gəldin. Necəsən? Sağ olun, siz necəsiniz? Çox sağ ol. Çinarə, sənin o qədər diplomların var, fəxri fərmanların var. İstəyərdim səni daha yaxından tanıyaq. Mən Hacıyeva Çinarə, Turizm və Menecment Universitetinin qida mühəndisliyi ixtisasını bitirmişəm. Bu il məzun olmuşam. Və gördüyünüz kimi fəal gənclərdən biriyəm. Bəli, çox fəal. Aha. Deməli, sən nədən başladın ən birincisi? Ən birincisi bağçadan başlamışdım fəaliyyətə. Aparıcı kimi, daha hələ o vaxtdan daha aktiv, yəni uşaqlardan seçilən biriydim. Və sonradan artıq məktəb dövrlərində aparıcılıq, bədii qiraət, bir də teatr, incəsənət üzrə fəaliyyətlərə başladım və məktəb vaxtından rəqsə gedirdim. Yəni səhnədə özünü rahat hiss eləyirdin? Çox. Evdəki kimi hiss eləyirdim. Ora daha rahat idi mənə. 5-6 il klubda, rəqs klubunda oldum. Ondan sonra... Hansı rəqslər üzrə? Milli, Azərbaycan. Milli rəqslərimiz üzrə. Sonra 2 saylı Bülbül adına musiqi məktəbində rəqs təhsilini aldım. Universitetin birinci kursunda oranı bitirdim. Sonra 2013-cü ildə Azərbaycan Turizm və Menecment Universitetinə daxil oldum. Orada hansı fakültə üzrə? Xidmət mühəndisliyi fakültəsinin qida mühəndisliyi ixtisası üzrə. Bəs niyə maraqların incəsənətdə olsa da sən turizmi seçdin? Çox marağım və istəklərim, arzum incəsənət üzrə olub. Amma ixtisas seçəndə birinci, yəni o qruplar fərqlidir də, üçüncü qrupun dərsləri tam fərqlidir. Beynimdə elə bil ki, savad cəhətdən riyaziyyat yönümlü daha yəni həvəsim var idi o fənlərə. Bəli. Ona görə birinci qrupu seçdim və birinci qrupdan da qida mühəndisliyinə. Humanitar fənlərə çox da marağım yox idi yəni. Aha, qida mühəndisliyi, rəqs, səhnə, aparıcılıq olduqca qarışıqlı bir sənədlərdir. Hələ daha qarışıqdı, sadəcə onların sertifikatları yoxdu. AFFA-da, milli komandada oynamışdım, 8-ci sinifdə oxuyanda, qızlar arasında mini futbolda. Aha, bəli, Sumqayıt birincisi olmuşdu, ondan sonra amma davam elətdirmədim. Bəs indiyənə kimi hansısa idman növü ilə məşğul olursan? Yox. Bu gözəl diplomları, fəxri fərmanları sən nəyə görə və harada qazanmışsan? Ən son uğurum 2 medalla gördüyümüz olub. Səhv eləmirəmsə, qızıl və gümüş. Qızıl və gümüş medallar. Bəli. Türkiyədə, İstanbulda keçirilən Beynəlxalq İstanbul Qastronomiya Festivalında. O festivalın daha ətraflı mesela danış bizə. Belə deyim də, bizdə universitet səviyyəsində aşbazlıq yoxdur. Amma Türkiyədə bu universitet səviyyəsindədir. Məhz ona görə universitetlər arasından universitetlər kateqoriyasına yarışacaq, Azərbaycanı təmsil edəcək mən getmişdim. Və orada iki kateqoriya üzrə yarışılır, JP9 və JP7. Burada görülür, JP7 üzrə qızıl medal, yəni başlanğıc yemək kateqoriyası, balıq bişirmişdi.
JP9. Bir dəqiqə, sən deməli aşbazlığı da bacarırsan. Yəni. Aha. Deməzdim çox belə bacarıqlıyım. Yəni ilk təcrübəm və ilk nailiyyətim. Yəni ilk dəfə idi mətbəxə girirdim professional olaraq. Yəni belə. Ümumiyyətlə qida mütəxəssisi, qida mühəndisi, bunlar yəni aşbaz deməkdir yoxsa? Çox təəssüf ki, Azərbaycanda hamı elə başa düşür, amma elə deyil. Qida məhsulları mühəndisliyi aha deyəndə qidanın torpaqdan süfrəyə qədər hansı yolla keçdiyini və hansı prosedurlarda necə keçməli olduğunu öyrənən bir elmdir. Və biz belə deyək, insanlara həkimlərdən öncə kömək edirik ki, onların işi həkimlərə qalmasın. Yəni aha sağlamlığını qoruyuruq. Onda dietologiyaya da aid bir şeylər eyni var yəqin orada. Yəni qidaya aid olan bütün sahələri əhatə eləyir. Hərbisindən tutmuş dietaya qədər yəni. Nə gözəl. Onda verilişdən sonra mən sənə bir məsləhət alaram qidaya görə. Olar. Başqa bu diplomları nəyə görə sən qazandın? Fəal gənc olduğuma görə universitetdə bir neçə layihələrə qatılmışam. Ondan sonra rayonlara biz layihələrlə gedirdik. Məsələn, getmişdik Lerikə, oradakı kənd məktəbləri ilə uşaqlarla söhbət edirdik. Onlar universitetə maraq, erkən nigahın qarşısının alınması problemlərini və s.-ni araşdırırdıq. Məsələn, burada çox-çox əvvəl aldığım bir sertifikatım var. Hətta səhv eləmirəmsə 2005-ci il, mən onda 3-cü sinifdə oxuyurdum. Ekologiya ilə bağlı idi. Bizə sual vermişdilər ki, su içirik, qazlı su. Onun şüşəsi ilə biz nə edə bilərik? Yəni, biz onu necə səmərəli istifadə edə bilərik? Və mən başladım ki, ona yarpaq yığırıq, futbol topu oynayırıq, kəsirik ondan, stəkan düzəldirik. Və çox belə bəndlər yazmışdım və o vaxtı bütün məktəbin qabağında, yəni o sertifikatım heç vaxt yadımdan çıxmır, çağırıb söhbət eləmişdilər ki, aha, doğrudan da mı belə eləyirsiniz? Dürüm, hə, biz doğrudan da elə eləyirik. Hər kəs belə eləsəydi, çox yaxşı olardı məncə. Yay vaxtı kəndə gedirdi və kənddə əlimizdə bizi qoymurdular uşaqları oynamağa, stəkan başqanından biz də əlimizdə olanları dəyərləndirirdik. Aha. Bəs səni motivasiyanı deyim, yoxsa məqsədlərimi deyim, hansı məqsədlərim var ümumiyyətlə? Məsələn, mən fikirləşirəm ki, qabağına olduqca çoxlu məqsədlər qoyursa insan, bəzi məqamlarda hansı sərhədləri aşmalıdır, hansısa qaydaları aşmalıdır. Sən nə fikirləşirsən bu haqda? Məncə də elədir. Yəni, məsələn, mənim o Türkiyəyə getməyim, yəni çox qaydaları aşmaq demək idi mənim üçün. Amma mən getdim və yaxşı ki də getdim. Çünki orada həqiqətən öz ixtisasımın nə olduğunu öyrəndim və həyatı öyrəndim. Çünki mən orada yalnız yaşayırdım, tək qalmışdım. Aha. Neçə vaxt yaşadın? 6 ay. 6 ay. 6 ay tək yaşadım. Oranın mühiti, insanları, müəllimləri və dərs sistemi çox çətin idi mənim üçün. Yəni hər şey yeni idi, hər şey sıfır idi. Həm özüm üçün təcrübə oldu ki, mən necə insanam özümə. Həm də ki, mənə güvənən insanların güvənini boşa çıxartmadım. Aha, yaxşı ki, hamı ilə ünsiyyət tapa bildin. Hə. Davam etmək istəyirsən bu yolda? Çox istəyirəm davam edeyim və istəyərdim bunu Azərbaycana, yəni həqiqətən gətirim. Dediyim kimi, mən girəndə bilmirdim bu ixtisas nə idi. Artıq Türkiyədə həqiqətən bildim ki, bu nə deməkdir, yəni qida mühəndisliyi, neynir, neynəməlidir, necə olmalıdır. Çox gözəl. İstəmək, belə deyərdim, istəmək bir başlanğıcdır. Bəs iş görmək üçün sən nə fikirləşərdin? İş görmək üçün əlbəttə birinci ixtisasa yiyələnmək üçün təcrübə lazımdır. Aha. O təcrübəni qazanmaq üçün magistratura təhsili lazımdır və s. Sadəcə mən hələ universiteti qutarandan sonra başvuru eləmədim magistratura üçün, nə burada. Mən istəyirdim. İstəmədim burada oxuyum. Çünki istədim xaricdən nəsə yenilik gətirim. Ona görə də hələ çalışıram ki, elə bir yerdə oxuyum ki, oradan bura gətirdiyim təhsil həqiqətən də yararlı olsun. İstəyərdim ki, Tələbə Gənclər Təşkilatında da sən fəaliyyətindən danışaq. Orada aparıcı kimi sən tez-tez iştirak edirsən. Və teatrda. Birinci il Xocalı faciəsini səhnələndirdi. Amma ikinci il artıq biz onu çəkdik çəkilişdə. Və bizdə uğurlu alındı bu, həqiqətən. Yəni, o dərəcədə uğurlu alındı ki, mən orada bir uşaq anasını, yəni fəryad eləyən bir ananı oynayırdım. Çox ağır, həqiqətən çox ağır səhnələr idi onlar. Yəni bir tələbə onu, bir də biz onu heç görməmişik, yəni yaşamamışıq, yaşımız o qədər deyil. Eşitdiyimiz, gördüyümüz, oxuduğumuz qədər ilə çalışdıq onu eləyək, amma çox bəyənilmişdi.
Tələbə Gənclər Təşkilatında rəqs klubunu yaratdım ikinci kursda oxuyanda. Çox gözəl bir his idi. Bir kurs aşağı tələbələr məni müəllimə deyirdilər. Nə gözəl. Yəni, çox elə qrup yoldaşlarımın yanında deyirlər ki, salam müəllimə, necəsiz? Onlar da deyirlər, müəllimə, deməyim mən. Yəni, qəşə qürur verici his idi. Çox gözəl, mən 4 ilimi danış-danış bitirə bilmərəm. Çox gözəl illərim keçib. Çox sağ ol gəldiyin üçün. Siz də sağ olun. Səninlə söhbətimiz çox maraqlı oldu. Və mən fikirləşirəm ki, elə yenə bizə gələcəksən. Gələn illərdə, gələn verilişlərdə. Mən artıq ikinci dəfədir buradayım. Aha, yenə də. Mən səni birinci dəfədə görürəm. Çox sağ ol gəldiyinə görə. Siz də sağ olun. Uğurlar. Sağ olun, sizə də. Bizim MAK etibarı yəqin tanıyırsınız. Bugündən etibarən MAK həmmiləni də tanıyacaqsınız. Onları birləşdirən çox sirli bir tarix var. Həm də paranormal tarix. Gəlin baxaq, hansı tarixdir? Elmin sürətlə inkişafına baxmayaraq, əkizlər arasında zehni əlaqənin olub-olmadığı cavablanmayan suallar arasındadır. Bu izahı çətin əlaqənin tarixdə bir sıra sirli nümunələri də var. 1963-cü ildə Barbadosda dünyaya gələn June və Jennifer əkiz bacılarının həyat hekayəsi kimi. Altmışıncı illərdə qaradərli Gibbonlar ailəsinin Britaniyaya, Haverfordvestə köçməsi ilə həyatı dəyişən bacılar, həyətdəki dostları və məktəb yoldaşlarından gördükləri irqçilik və zorakılıq səbəbi ilə özlərini ətraf mühitdən təcrid eləməyə başladılar. Hər kəslə ünsiyyəti kəsən bacılar The Silent Twins, Suskun Əkizlər adını qazandılar. Yalnız bu onların bir-birinə ingilis dilinə yaxın olan, Barbadosda istifadə olunan Bajan adlanan çox sürətli nitq formasında danışmalarına mane olmadı. Valideynləri bu haldan narahat olub psixiatrlara müraciət etdilər. Müalicə alan 14 yaşlı yeniyetmələrin müxtəlif məktəblərdə oxumasına və bu yolla ünsiyyət bacarıqlarını inkişaf etdirə biləcəkləri qərarına gəlindi. Nəticə isə gözlənilən kimi olmadı. June və Jennifer bir araya gələndə 2 ilə yaxın otaqlarından çıxmadılar. Bu vaxt ərzində birlikdə əylənən, deyib gülən əkizlər həm də Pepsi Cola Addict, The Taxi Driver Song kimi romanlar da yazdılar. Gözlənilən rəğbəti görməyən kitablarsa onları cinayətə sövq etdi. Birlikdə soyğun etdilər. Hakim əkizlərin cəmiyyət üçün təhlükəli olduqlarına və Broadmoor ruhi dispanserinə yerləşdirilməklərinə qərar verməklə onların hekayəsinin ən sirli hissəsinə imza atmış oldu. Belə ki, qəribə davranışları xəstəxanada da davam edən əkizlər ayrı və uzaq otaqlarda olmaqlarına baxmayaraq, gün ərzində qidalanma şəkillərinə qədər eyni cür hərəkət edirdilər və bu vəziyyət 14 il davam etdi. Ağır və uzun xəstəxana illərini araşdırdığımız zaman səbəbi hələ də məlum olmayan bir ölüm hadisəsi ilə rastlaşdıq. Bacılar başqa dispanserə köçürülən gün çıxışda jurnalistlərə yaxınlarda ölməliyəm, çünki bu qərara gəldik, deyən Jennifer Gibbons mindirildiyi maşından ölü olaraq çıxarıldı. Əvvəlcə infarkt və ya zəhərlənmədən şübhələnən həkimlər araşdırmalardan heç bir nəticəyə gələ bilmədilər. Ölümün əsrarəngizliyini təsdiqləyən ən böyük sübut isə June Gibbons'un gündəliyindəki qeyddir. Yazılanlara əsasən, xəstəxanada bir araya gələn əkizlər uzun çəkən mübahisənin ardından ikisindən biri ölərsə, digərinin ruhunun daha rahat olacağı qərarına gəliblər və qurban olaraq Jennifer seçilib. Bacısının ölümündən sonra istintaqa cəlb olunan June, əkizinin onsuz da ölməli olduğunu, ancaq bu yolla həyatına tam olaraq sahib ola biləcəyini bildirib. Bu hadisədən sonra insanlarla münasibətdə böyük irəliləyiş göstərən June, hələ də ailəsi ilə birgə həyatını davam edir. Jennifer-dən isə geriyə onun sirli ölümü və bacısının onun haqqında gündəlikdə yazdıqları qalır. Bir-birimiz üçün ölümcül düşmənə çevrilmişdik. Sanki nifrətli baxışlarımız üstümüzə yapışırdı. Özümdən bu ağırlıqdan, üstümdəki kölgədən necə qurtulacağımı soruşurdum. Kölgəm olmasa, yaşaya bilərdim, yaşamağa davam eləyərdim, ya yavaş-yavaş ölərdim. Bunların cavabını bu yaxınlarda öyrənəcəm.
Tanıdığımız əlimiz çatıb, ünümüz yetən elə bir gənc yoxdur ki, Magda olmasın. Əgər siz də fərqlisizsə və bizim sizdən xəbərimiz yoxdursa, onda bizə yazın, haqqınızda danışın və bizim qonağımız olun. Bugünlük isə bu qədər gənclər. Gələn görüşlərə dək. Sağ olun.